Boze. Nefes al. Nefes al. Bırak. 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 Gör ne diyeceğim Boze. Sen bir edin. Bir termos çayı iç. Kaynar kaynar. Min karusele başta fırlanmağa. Gör sen şekerin 400'den 130'a düşür ya düşmür. Gittin. Ay doktor Gılman. Ne de o? Çay içip karusele fırlanmakla şeker düşer. Gördün? Gel. Gel. Gel mi? Gel benim haletimi de gitsen diyen burada ben gidip fırlanam. Yok gel de. Öyle bir şey bu senin elin ola. Yok. Ne, onda kulak as da hep. Adi bir mentikle mı fikirleşmek lazımdır. Görmüşsen ki bu çayın içine pesok döküp karıştırırsan ha. Pesok ne olur? Yoxa çıxır. Bu da o kimi bir şeydir bu. Getdin. Boze. 50 manat orada ağacın dibinde koyarsan kastı ya. Öpüle. Bir dakika mənə bağışlı. Bu. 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 Ölürəm bir gün. Alo. Salam Şoşi, nə tərdi? Ağcabədi deyəm. Bəli. Parkda pasiyentlərimi qəbul edirəm. Yox, Şoşi, bu klinikada məndən diplom istəyirlər. Yox, mənim diplomum var. Mənim bibim mənim diplomumu qoyub lambarda oradan pul götürüb. Hə, indi o ay görə qalmışam yetim çəkim ortalarda. Gəl Ağcabədiyə, öpürəm. Şoşi, az boy ver, məndə no işləmir. No, öpürəm. Ki, uzan, sən uzan. Sən Harun da yırtıq, disk yırtığın 6 santı uzan. Belə, üzü qoyulu uzan. Uzan, ay, sağ ol. Bir də nəfəs al. Şəmişka. Şəmişka, bax gör, necədir mənim gəlinlik paltarım? Sən bura gəlinlik paltarı deyirsən, ha? Ay qız, bura da geyindiribsiz buna. Gəlinlik paltardır bu. Sinəsi açıq, qolu açıq, orası burası açıq. Biz belə danışmışdıq. Bax, yağ eləyirsən, ha sən? Şəmi, sən dedin axı. Sən geyinməyə qatışmayacağım mən. Mən onu bodrumda demişdim. Sən o qızılı kupalini ki geyinəndə. Mən demədim ki, gəlib Bakıda sən belə geyinlər geyinəsən. Sən bilirsən ki, mənim başım belə şeylər götürmür. Belə. Neysə, mən maşında gözləyirəm. Tez, başqa bir də 1000 dənə burada gəlinlik paltarları var. Dəyişin eləyin, mən maşında oturmuşam. İstəndirirəm mən. Ay qız, sənlə bunu büyük aparacaqsan. Mən özüm bilirəm, Şəmini gecə necə yola gətirəcəm.